Azərbaycan Təhlükəsizlik və Müdafiə İctimai Assosiasiyası Xüsusi Mühafizə Xidməti şirkətlərinin fəaliyyəti ilə bağlı çərşənbə günü dərmə masa keçirib. Qurumun prezidenti Yaşar Cəfərliyə görə aprelin 18-də baş verən Sulutəpə olaylarında jurnalistlərin təzyiqlə üzləşməsi bu mövzunun aktuallaşmasına səbəb olub. Bəlli olduğu kimi Sulutəpə yaşayış ərazisində evlərin sökülməsini video foto lentə alan jurnalistlər Yeni Müsavat qəzetinin əməkdaşı Günay Musayeva və Ayna Zerkla qəzetlərinin əməkdaşı İdrak Abbasov Dövlət Neft şirkətinin xüsusi mühafizə xidməti əməkdaşları tərəfindən fiziki zorakılığa məruz qalıblar. Azərbaycanda özəl mühafizə xidməti haqqında 2007-ci ildə qanun qəbul edilib. Qanunun tələbinə əsasən belə mühafizə qüvvələri hazırlamaq istəyən şirkətlər Daxili İşlər və Təhsil Nazirliyindən lisenziya alandan sonra fəaliyyət göstərmək hüququ qazanır. Hazırda paytaxtda bu əsasla 5 şirkət fəaliyyət göstərir. Neft, Nəqliyyat, Azal, Rabitə sistemində belə mühafizə qüvvələri var. Neft şirkətinin mühafizə qüvvələri hərbiləşdirilmiş dəstələrdir. Onların Sulutəpə olaylarında iştirakı da vətəndaşlara zor tətbiq etmələri də qanunsuz hesab edilib. Mühafizəçilərin həyatına real təhlükə olmadığı halda onların Sulutəpədə insanlara hücumu cinayət əməli kimi dəyərləndirilib. Jurnalist İdrak Abbasovun aldığı xəsarətlərin ağırlığı isə ölümə cəhd sayılıb. Xüsusi mühafizə sistemi sahəsində problemlər olduğu da qeyd edilib. Bu sahədə qanunvericiliyi təkmilləşdirmək, xüsusi mühafizə sisteminə nəzarəti gücləndirmək təklif olunub. Xüsusi mühafizə qüvvələrinin törətdikləri özbaşınalıqlar barədə hesabatlar hazırlanması vacib sayılıb.